Qəhrəmanlıq Dastanı 1990-cı il yanvar. Sayımız 7 milyon 300 mindi. Lenin meydanında 1,5 milyonduq. Millətcə ayaqda idik. Qışdı, soyuqdu. Külək iliklərimizə qədər dondururdu. Amma üşümürdük. Azadlıq ateşi isidirdi ruhumuzu. Biz millətdik o günlərdə. Gerçək bir millət. Elə bir millət ki, dünyanın qarşısında tir-tir əsdiyi Sovet İmperiyasının dəmir yumruğunun önündəki dimdik duruşumuza görə BMT bizi 14 ay öncə ilin xalqı elan etmişdi. Elə bir millət ki, nə DTK, nə Lefertova sındıra bilmədi mübarizə əzmimizi və hər kəsin bir amalı vardı. İstiqlal. Tribunada liderlərimiz vardı. Meydanda 100 minlər. Bir də zurubçu vardı. Ayrılıq şarkısıyla bütün bir xalqın hissini, həyəcanını, istəyini dilə gətirən zurubçu. Qışdı. Soyuqdu. Külək iliklərimizə qədər dondururdu. Amma üşümürdük. Azadlıq ateşi isidirdi ruhumuzu. Biz millətdik o günlərdə. Gerçək bir millət. Ayrısı qayrısı olmayan, bir-birinə omuz verib ayaqda qalan bir millət. Qəfəsdəki bozqurt kimi idi o günlərdə. Ruhunu hürriyyət ateşi sarmış. Güneydəki yarısına qovuşmaq üçün yanıb tutuşan, budanmış ətrafından qanlar süzülən bozqurt. Sərhəd hərəkatı ilə Naxçıvanda dəmir pərdəni yerlə bir etmiş. Belimizə dək xan araza girib, doya-doya içmişdik milyonların göz yaşından yaranan buz kimi bildur sularından. Qarbaçov özünü yeyib tökmüş, generallar gəlib, məmurlar getmiş. Amma heç biri qarşısında dura bilməmişdi ehtirasımızın istiqlal eşqi ilə qabaran dalğasının. Və həmrəylik günü doğulmuşdu sonucunda. Mixailin bir qrup narkoman dediyi 100 minlərin bətnindən. Qışdı, soyuqdu, külək iliklərimizə qədər dondururdu. Amma üşümürdük. Azadlıq ateşi isidirdi ruhumuzu. Biz millətdik o günlərdə. Gerçək bir millət. Öncə imperiyanın dəmir pəncəsindən qurtulub, sonra 100 illərdir gənə kimi qanımızı əmən haylardan qurtulmaqdı istəyimiz. Bir də 10 illərdir qərbdən şərqə sürülənlərin heyfini çıxmaq, onları ata yurtlarına qaytarmaqdı niyyətimiz. Sayımız 7 milyon 300 mindi. Lenin meydanında 1,5 milyonduq. Millətcə ayaqda idik. Qışdı, soyuqdu, külək iliklərimizə qədər dondururdu. Amma üşümürdük. Azadlıq ateşi isidirdi ruhumuzu. Biz millətdik o günlərdə. Gerçək bir millət. Rusların silahlandırdığı hayların qarşısında əliyalın qalmışdıq. Müxtəlif zorluqlarla əldə etdiyimiz silahları gizlicə azadlıq fədailərinə paylayırdıq və hiss eləyirdik. Azərbaycan səmalarında getdikcə sıxlaşıb qatılaşan qara buludları da, havadakı barıt qoxusunu da. Və Qarbaçovun əmr qulları Bakıya gəlib gedirdilər. Fırtına xəbərçisi qağaylar kimi. Primakovdan Gerashinkaya qədər. Və ayın 18-i Bakıya ordu yeridiləcəyi də bəlli idi, qan töküləcəyi də. Salyan yerləşməsində və şəhər ətrafında toplaşan Sovet tankları üzünü Bakıya doğru çevirmişdi. Barrikadalar qurulurdu. Zığ şosesində Əzizbəyov və
11. Kızıl Ordu dairelerinde. Amma qərarlıydı azadlığa təşnə xalqım. Qandan qorxmaq yerinə istiqlalı və istiqrarı üçün ölümə meydan oxuyaraq küçələrə, yollara axışıb əli qanlı Rus əsgərlərini gözləyirdi. Və gəldilər. Yanvarın 19-undan 20-sinə keçən gecə. Həm də görünməmiş amansızlıqla, misilsiz qəddarlıqla. Öncə barrikadaları dağıdıb keçdilər, sonra iki tərəfdən şəhərə girdilər. Önlərinə keçəni tankların altında əzərək, qaçmağa çalışanları güllələyərək. Bir də Bakı buxtasında gəmilər vardı. Bütün təhdidlərə, gülləbaranlara, batırılma təhlükəsinə baxmayaraq, 120 mülki gəmi birləşərək buxtaya girişi kəsmiş, şəhərə desant çıxararaq, şəhidlərimizi dənizə töküb cinayətlərinin izini itirməyə çalışan Sovet hərbi donanmasının qarşısında dimdik durmuş, aslanlar kimi müqavimət göstərmişdilər. Və qərargah olaraq seçilən Sabit Orucov gəmisindən kapitanlar Mövlud, Müzəffər və Kərəm hər yarım saatda bir dünyaya "Diqqət, mən Bakıyam, məni yandırırlar, diqqət, Bakı yanır" siqnalı ötürürdülər. Və Marşal Yazovla onların diyaloğu tarixə düşəcəkdi. "Siz tətil edirdiniz?" "Tətil yox, yoldaş Marşal. Etiraz. Zabit şərəfimə and olsun ki, Məmmədov, səni güllələyəcəm. Əliyev, sənə 15 il iş verdirəcəm." Və o gün yenidən işğal edildi Bakı. 147 şəhid, 772 qazi, 841 tutuqlu və komendant saatı, bölgələrə basqınlar, cəzalandırılan cəhpəçilər və daha nələr, nələr. Bütün bunlara baxmayaraq, millətcə ayaqda idik. Biz millət diyor günlərdə, gerçək bir millət. Şəkili, Lənkəranlı, Qubalı, Qarabağlı, Bakılı, Naxçıvanlı kimi yığışdığımız meydanda Azərbaycanlı kimi qucaqlaşıb var olduq. Eynən 1918-dəki kimi. Və birlikdən dirilik doğdu. İstəyimizə nail olduq sonunda. Qovuşduq hürriyyətimizə. Bərpa etdik istiqlalımızı. Öncə Naxçıvanda 8 günlük. Sonra külli Azərbaycanda iləl-əlbət. Lenin meydanını azadlıq meydanı elədik. Azadlığımızın, qələbə paradımızın meydanı.